Qaraqoyunlu bir el, bir mahal idi. Sadə insanları, təmiz havası, sərin buraxları, qalın meşələri. Adam yadına düşəndə, nə bilim Allah. Şəxsən mənə bir partlamaq gəlir. Özümü çox pis hiss edirəm buranı. El olur ki, uşaqlar qoyurlar da, video qoyurlar, Facebook-a qoyurlar. Mən baxa bilmirəm açığı. Baxanda çox kədərlənirəm. Allah cəmiyyələrinə bizə rəhmət eləsin. Rəhmət atam deyirdi ki, əgər o torpaqları bizə qaytarsalar, Qazaxdan ayağı yalın gedərəm Qaraqoynaya, kəndimizə, Qaraqay kəndinə. Orada hardasa bir 14 kənd idi, Qaraqoyun kəndləri. Hamısı bir-birinə qohum idi. O el hamısı bir-birinə qohum idi. Qohum olmayan orada tayfa yox idi. Bizə Qaramanlar tayfası deyirlər. Ən böyük tayfa Qaraqay Yanıqpəyədə yerləşirdi. O Yanıqpəyədə bizdən ayrılma camaatı Əmriz uşağıdır. O Yanıqpəyə Qaraqay kəndinin, Qaraqay camaatının yurt yeri olubdur. Orada mal, qoyun, belə şeylər sarıb, bizim camaat maldarçılıqla, qoyunçuluqla məşğul olubdur. Mənim babam Molla Ruhan, babam özü ocaq olub. Mən onu görmədim, o hardasa bəlkə də 1700-ci illərdə yaşayıbdır. Onun oğlu Süleyman, Süleymanın oğlu Manaf, Manafdan da mənim atam belə törəmiş, mən onun kötücəsiyəm. Böyük tayfayıq. Babamdan bir xatirə danışım, biraz da gülməli çıxır. O vaxt bizim bu yaşadığımız Qaraqoyun dərəsi belə gedirdi. Gəncə quberniyası, Qazax qəzasının Dilcan uyezdinin Qaraqoyun dərəsi gedirdi. Biz, yəni şikayətimiz olanda, bir adama şikayət eləyəndə Pristavaza da Qazağa gedərmiş bizim zaman. Qazağın da Qıraq Kəsəmən kəndinin camaatı yayda qoyunu yaylağa çağırmışlar bizim Yanıqpəyə kəndinə. Babamın Yanıqpəyədə yurt yeri varmış, Molla Ruhan babamın. Bunun qaynları varmış, Dəli Vəli, Dəli Sibir. İndi dəli, o deməkdir ki, dəli, yəni qoçaq adamlara o vaxt dəli deymişlər. Bunlar kəsəmənlə biraz tutaşırlar. Nənəm deyir ki, ay babam, hə dursana, qardaşlarımı öldürürlər. Dur kömək elə də. Babam deyir ki, a Məryəm, o daşın birini ayağıma sal, əsəbləşim qalxın. Bax, beləncə xatirələr bilirəm. Allah rəhmət eləsin müəllimlərimə. Hamısı dünyasını dəyişibdir. Demək olar ki, Vəli müəllim var idi, fizika müəllimimiz idi. Əhməd müəllim var idi, məktəbin direktoru, rus dili müəllimimiz idi. Raya müəllim, riyaziyyat müəllimi. Raya müəllim deməli elə danışırdı ki, riyaziyyatı elə başa salırdı ki, bulaq kimi axırdı, beynimizə həkk olurdu. Oruç müəllim var, Allah canı sağ olsun, Gəncədə yaşayır, sağdır, salamatdır. Allah ona uzun ömür versin. Tarix dərsini sanki bir aşıq danışırdı. Uzun oxloy var idi, həm bizə coğrafiya dərsi deyirdi, həm də tarix dərsi verirdi. Oxloyla xəritəyi göstərə-göstərə, oxloy belə aşıq yolunda bizə dərs danışardı. Sabah nə danışırdı, gəlir hamısı özünə danışırdım, kitabın üzünü açmadan. Mənə deyirdi, sən deyərsən, heç kitab üzünü açmamışsan, nə demişəm, dediklərimi özümə deyirsən. Əla oxuyurdum, əla çoxmuşam. Dürrə xanım oxuyub bizlə. Yunis oxuyub. Gəray Əfəndiyev. Əmmə oğlu Müstəcəf, İmam. Demək olar ki, hamımız yaxşı oxumuşuq, hamımız. Sonra da 9-10 sinifdə Çakən Dövlət Məktəbində oxuduq, oranı bitirdik. Mənim anam Görkət qızıdır. Daim Gülməmməd müəllim var, ingilis dil müəllimi. O həmişə deyirdi ki, o Qaraqoyun nə vaxtsa boşalmalıdır. Yəni, artıq onu görürdü, bir müəllim olaraq onu görürdü, o deyirdi. Tək mənə yox, hamıya deyirdi. Niyə? Çünki gələn gənclərimiz bir daha geri qayıtmırdı. Azərbaycana gələn gənclər oxuyurdu, savad alırdı və orada işlə təmin olunurdu. Orada da mənfurlar tərəfindən sıxışdırılırdı. İş yerləri demək olar ki, ancaq orada müəllim işləyə bilərdim, şofer işləyə bilərdim, başqa bir nə işləyə bilərdim. Yenə onunla da biz o kənddə, o dərə kəndlərində, yəni o bulaqların, o havanın, əmim oğlu var, Köçəri müəllim, onun bir dostu gedib çıxmışdı bizim kəndə. Fidat müəllim var,
polis polkovniki idi. O əslən Kürdəmirdən idi. Getdi bizim tərəfə, orada yeyib içəndə bir sağlıq dedi. O bir adamdan çıxmır. Demişdi ki, təmiz hava, təmiz su. Mən elə biləm ki, burada pis adam olmaz. Təmiz hava alan, təmiz su içən, səmimi insanlarsınız. O zat mənim söyləmişdi, hələ də yadımdadır. Bir sözlə, valla, mən Azərbaycanı qarış-qarış gəzmişəm. Bizim o yerlərə çatan yerlər olmaz. Daşlı tala, yurt tala, taz uçan, norma binəsi. Əmrxeyrdən uşaq idim də. Qara qadar inəhləri yaylağa köçəndə tam deyirdi, bu inəhləri apar. Deməli, Əmrxeyr keçəndə Əhmədsah dayının evinin aşağısına düşürdük. Orada iki yol var, bir yuxarı tarlanın içində, bir də aşağıda, aşağı çayın içində, çayın içində gedirdik. Orada hamısı çığın iyisindən, ətrindən, o otların ətrindən məst olurdu. O otların iyisi, o özəyin, o gözəl ətri hələ mənim burnumdadır, inanın ki. Belə deyirəm, də yadıma salanda nə bilim, bir təhər olam, yəni özümü çox pis hiss edirəm, yəni elə bir yerlər əlimizdən çıxdı. Gör kimlərə qismət oldu, odur. Hansı ki, Qaraqoyunun orada böyük bir tarixi var. Qayət şəhəri Qaraqoyunların kompakt yaşayan bir məkanıdır. Burada toylarımız, Allah uzaq eləsin, şərişdə bir yerdəyik. Hamımız, yəni o kəndlər, çay kənd, göl kənd, Qaraqaya, Yanıqbəyə, Əmrxeyr, Bəryavad, bir cəmatıq biz, bir cəmat. Yəni birimiz xeyrimizdə, şəhərimizdə. Amma məni görür, mən də hamı görür. Bu boyda Qarabağ işğal altındadır. Nə vaxtsa, bəli, barışıq olar, ola bilər barışıq olsun, əmnamanlı olsun, amma biz nəsil onu görə bilmərik. Oranda biz tanıyırıq, mənim balalarım nə tanıyır oranı? Ha, böyük qızım hə tanıyır, alında deyir ata. Mən Qaraqanın körpüsündən düşdüm, gedib evimizi taparam. Amma bu bizi qızlarım yox, onlar xırdaydılar. Hayfo yerimizdən, yurdumuzdan, Hayfo camatımızdan. Belə insanlar qəlbi yumşaq, sözünə düz, əməlinə düz. Belə insanlar nə bilim, dəyməsin Azərbaycanda yaşayan Azərbaycanlıların xətrinə. Bizim insanlardan, bizim qarqonlardan yoxdur. Doğrudan yoxdur. Mən Azərbaycanda yaşayan Qaraqoyunları da bir axtarmışam, aramışam Şəkidə, sonra Top Qaraqoyunda ünsiyyət qurmuşam onlarla. Onlar da bizim eyni cəmaatdır. Eyni cəmaatdır. Demək olar ki, Qaraqoyunlu, harada Qaraqoyunlu var, deməli orada səmiyyət var. Mən belə başa düşürəm.